Salam, hər vaxtınız xeyir olsun, əziz Zəngəzur televiziya tamaşaçılarımız. Hüquq zamanı efirdədir. Bugündən etibarən efirimizdə hüquqla bağlı ən aktual məsələlər barədə sizləri vəkillərimizlə birgə məlumatlandıracaq. İlk qonağım Vəkillər Kollegiyasının üzvü İlxan Azadəliyevdir. Hər vaxtınız xeyir olsun İlxan bəy. Hər vaxtınız xeyir Çınar xanım. İzləyicilərdə salamlayıram. Sizin bu yeni layihədə sizə uğurlar arzu edirəm. Əziz izləyicilərimiz, bugünkü mövzumuz vətəndaşların məhkəmələrdə öz hüquqlarını müdafiə etmə imkanları və üsullarıdır. İlxan bəy, sizə ünvanlayacağım ilk sual bundan ibarətdir ki, vətəndaşlarımız öz hüquqlarını müdafiə etmək üçün hara, hansı qaydada və necə müraciət etməlidir? Vətəndaşların öz hüquqlarını müdafiə etmə imkanları və üsulları nədir? Bu mexanizm necə qurulmuşdur? Aydındır sualınız Çınar xanım. Vətəndaşların problemləri yarandıqda hər bir şəxs adətən praktika onu göstərir ki, özünün ümumi məlumatından, ümumi təsəvvüründən və yaxud da tanışların təcrübəsindən faydalanmaq istəyir və müxtəlif eşitdikləri məsləhətlə hərəkət edir. Amma məhkəmə işi çox ciddi yanaşmanı tələb edir. Çünki doğru, düzgün hüquqi yardım almaq, hansı yolu seçmək, bu vətəndaşın gələcəkdə əbəs yerə vaxt itirməməyi, işinin uzanmamasına zəmin yaradır. İlk olaraq, hüquqi yardımı hardan almaq? Hüquqi yardımı almaq üçün, hüquqi yardımın bir neçə mənbəyi var. Təbii ki, bu sahədə ixtisaslaşmış mütəxəssislər Vəkillər Kollegiyasının üzvləridir. Bundan başqa, ixtisaslaşmış hüquq şirkətləri var. Kollegiyaya aidiyyəti olmayan. Onlardan da vətəndaşlar dəyərli məsləhətlər ala bilir. Və ən nəhayət hesab edirəm ki, indi asan xidmət yaranandan sonra bütün dövlət qurumları, demək olar ki, əksəriyyəti bu asan xidmətdə təmsil olunublar. Və insanların yaranan problemlərinin əksər hissəsi həmin qurumlarda həm çözülə bilər, həm məlumat ala bilərlər, həm də müraciət edərək özləri üçün, gələcək addımları üçün aydınlıq gətirə bilərlər. Vəkil qurumlarının üstünlüyündən ibarət ki, vəkillər ixtisaslı hüquqşünaslar olmaqla yanaşı məhkəmələrdə şəxsləri təmsil etmək və onları müdafiə etmək hüquqına, statusuna malikdirlər. Eyni zamanda burada balaca bir qeyd edeyim ki, mülki işlərdə şəxsi vəkildən başqa onun yaxın qohumu da etibarnamə əsasında təmsil edə bilər. Təbii ki, bu çox sadə, bəsit bir işlərdə mümkündür, yəni səmərə verir. Digər hallarda təbii ki, ixtisaslı hüquqi yardım lazımdır. Hüquq şirkətlərində yenə də vətəndaş çox mükəmməl bir məsləhətlər, məlumatlar ala bilər. Asan xidmətdə təmsil olunan qurumlardan bir çox məsələnin çözülməsinə səbəb olur ora müraciət. Çünki əgər şəxsin, misal üçün, adətən çox rastlaşılan reyestr xidməti ilə hansısa bir məsələsi olduqda, asan xidmətdə əyləşmiş həmin qurumun nümayəndələri çox hazırlıqlı, ixtisaslı şəxslər olur. Bunu mən praktikadan gördüm və bəzi vətəndaşın özünə böyük problem bildiyi məsələ onlarla ünsiyyətdən sonra çox sadə çözülür, öz həllini tapır. Hər bir halda son olaraq məsələ öz həllini tapmadıqda, belə halda vətəndaş məhkəməyə müraciət etməlidir. Məhkəməyə müraciət etmək üçün hesab edirəm ki, insanın, biz onu görürük ki, insanlarda çoxunda bir çaşqınlıq yaranır. Çünki məhkəmə aidiyyət məsələsi var. Məhkəmələr müraciət etməkdən qabaq istəyərdim, buna toxunana qabaq istəyərdim, məhkəmə sistemi barədə qısa məlumat verim ki, vətəndaşın bildiyin, təsəvvür etdiyin işlə məşğul olmaq təbii ki, daha rahat olur. Faydasız addımlar atmırsan. Bunun üçün bildirməliyim ki, bizdə məhkəmə sistemi 3 pilləli qurulub. Birinci instansiya məhkəməsi, apellyasiya məhkəməsi, bir də kasasiya məhkəməsi. Sadə dildə bu birinci instansiya dedikdə bu rayon yerli məhkəmələri başa düşülür və bir neçə başqa məhkəmələri onlara toxunacağım. Apellyasiya instansiyası dedikdə apellyasiya instansiyaları məhkəmələri nəzərdə tutulur. Kassasiya dediyimizdə bu termin çox adamı çaşdırır, bu ali məhkəmə nəzərdə tutulur. Demək, birinci instansiya məhkəməsi də özü də bir neçə 5 növdən ibarətdir. Ümumi rayon məhkəmələri, bunlar baxır mülki işlərə, inzibati xatalara dair işlərə və cəza həddi, yuxarı həddi, 7 ildən artıq olmayan cinayət işlərini araşdırır. Digər birinci instansiya məhkəməsi, ağır cinayətlər məhkəməsidir. Orada
Demək, cəza həddi 7 ildən yuxarı cəza nəzərdə tutulan maddələr üzrə aparılan cinayət işlərinə baxılır. Digər birinci instansiya məhkəməsi kommersiya məhkəmələrdir. Onlar da sahibkarlar arasında, kommersiya təşkilatları arasında mübahisələrə baxırlar, onları araşdırırlar. Hərbi məhkəmələr də var, onlar hərbi işlərə baxır və nəhayət inzibati məhkəmə. İnzibati məhkəmə dedikdə burada bir insanlarda bu termin dolaşıqlığı yaranır. Çünki ümumi məhkəmələrdə inzibati xatalara dair işlərə baxır. İnzibati məhkəmələrdə var, inzibati mübahisələrə baxır. Bir çox vətəndaşın vaxt ikisinə səbəb olan bu dolaşıqlıqlar, bu termin oxşarlıqları yanlışlıq yaradır. Ümumi məhkəmədə baxılan inzibati xatalar dedikdə o kiçik, yəni cinayət məcəlləsində nəzərdə tutulmayan, əhəmiyyətinə görə kiçik pozuntu sayılan əməllərdir. Ekologiya sahəsində qanun pozuntusudur, vergi, gömrük, yol hərəkəti qaydaları, xırda xuliqanlıq, xırda oğurluq və s. bu kimi. Bunlar hamısı vətəndaşın hansı isə əməli ilə bağlıdır və orada cəza inzibati tənbih növündə cəza belə demək olar tətbiq edilir, cərimə və inzibati qısa həbs müddəti. İnzibati məhkəmələrin adiyyət nədir? Bu inzibati məhkəmələrdə isə şəxslərin dövlət qurumları ilə inzibati orqan deyirik, ümumi hüquqi dildə, dövlət qurumlarına yaranan mübahisələri baxılır. O mübahisələr də, o mübahisələrin demək, əsas fərqli cəhəti odur ki, müəyyən səlahiyyətə malik olan qurumun hansısa inzibati akt qəbul edir, qərar, sərəncam, icazə, lisensiya, sertifikat vermək. Ondan vətəndaş narazı olduqda artıq bu mübahisə yaranır və həmin bu inzibati məhkəmələrdə baxılır. İnzibati məhkəmələrin də aidiyyəti ilə mülki məhkəmələrin aidiyyətində bəzən dolaşıqlıq yaranır. Yəni, vətəndaş öz problemini hansı məhkəməyə müraciət edərək həll edə bilər və hansı məsələlər daha çox rast gəlinir bizə, ona inşallah növbəti rubrikamızda sizə aydınlıq gətirərik tamaşaçılarımız üçün də. Bu dediklərimizin yekunu olaraq Çınar xanım izləyicilərimizə bildirmək istəyirəm ki, məhkəmə müraciət ərəfəsində əvvəldə dediyimiz kimi hüquqi yardım məsləhət mütləq alsınlar yanlış yola getməmək üçün, yəni yanlış müraciət etməmək üçün. Çünki aidiyyət məsələləri eyni mübahisələrdə, oxşar mübahisələrdə aidiyyət məsələləri çox haçalana bilir, fərqlənə bilir, çarpaz şəkildə bir-birinə kəsişə bilir. Ona görə də tamaşaçılarımıza təkidlə məsləhət edirəm, hüquqi yardımdan yayınmayın. Yəni, başqa şəxslərin təcrübəsi sizin işlə heç bir halda üst-üstə düşməyə bilər və düşməzdir əksər hallarda. Bu qədər. Elxan bəy, mövzumuz haqqında ətraflı məlumat verdiyiniz üçün təşəkkür edirik. Təşəkkür edirəm. Əziz izləyicilərimiz, beləliklə verilişimiz sona çatdı. Gələn verilişlərimizdə görüşmək diləyilə. Sağ olun, salamat qalın.